Salam dostlar. Sirrli Dünyası kanalına xoş gəlmisiniz. Mən Tru. Bu gün sizlərə günəş sistemi haqqında danışacağam. Amma dəyər keçməmişdən qabaq videonu durdurub abunə olub, like atıb və aşağıda şərhlərinizi yazarsanız məni sevindirmiş olarsınız. İndi isə keçək videoya. Günəş sistemi. Günəş və onun cazibə qüvvəsinin təsirində olan 8 planetlə Onlardan bilindən 166 təbii peyçi 540 planetlə, onların bilindən 6 təbii peyçi və dünyalarla kiçik göy cisimlərindən ibarətdir. Kiçik göy cisimləri qrupuna asteroidlər, Korper kuşağındakı cisimlər, kometalar, meteoidlər və planetlər arası toz daxildir. Günəş sistemində yerləşən ilk 4 planetə daxil olan planetlər, digər 4 planetə isə xarici planetlər deyilir. Kölbir quşağındakı cənardə isə seyrek disk şəklində olduğu düşünülən orb buludunun yerləşdiyi təxmin olunur. Günəşdən olan uzaqlıqlarına görə planetlər ardıcıl olaraq Merkuri, Venera, Yer, Mars, Yupiter, Saturn, Uran və Neptundur. Bu 8 planetin 6-sının ətrafında dönən təbii peçləri vardır. Bundan başqa xarici planetlərin ətrafında da dönən toz və digər hissəcik hissəciklərdən ibarət olan halqalar vardır. Yer planetindən başqa digər planetlərin adlarının mənşəyi Yunan və Roma mifologiyasının tanrılarıdır. Sırtdan planetlərdən olan Ceres asteroid qrupu deyiləşir və bura da yerləşən ən böyük cisimdir. Eridan məlum olan ən böyük sırtdan planetdir. Kaliforniya Texnologiyası İnstitutunun əməkdaşları olan Mike Brown və Konstantin Brigenin Bəli, fərziyyələrə görə Günəş sistemində Yerdən 10 dəfələrlə böyük olan 9-cu planet də vardır. 9-cu planet və ya şərti olaraq Planet X adlandırılan bu planetin olması fərziyyəsi Kuiper qruşağındakı cisimlərin hərəkəti izlənərək ortaya atılmışdır. Dostlar, bu Günəş sistemi haqqında olan qısa bir məlumat idi. İndi isə Günəş haqqında Qısaca az da bir məlumat vermək istəyirəm. Günəş. Günəş sisteminin mərkəzində yerləşən ulduzdur. Günəş orta ölçülü ulduz olmaqla Günəş sisteminin kütləsinin 99.8%-ni təşkil edir. Günəş radiasiyası formasında Günəşdən yayılan enerji yerdəki həyatın var olmasına və iqlimə əsaslı təsir göstərir. Bizim qalaktikanın Məlum olan təbii və 200 milyard ulduzunun biri olan günəş kütləsinin mütləq aksi əksəriyyəti isti qazlardan ibarətdir. Yerlə müqayisədə günəşin diametri 109 dəfə, həcmi 1.3 milyon dəfə, kütləsi isə 333 min dəfə daha çoxdur. Günəşin sıxlığı yerin sıxlığının 1/4-ə qədərdir. Günəş ös ətrafında saatda 70.000 kilometr sürətlə hərəkət edir və bir dövrəsini təqribən 25 gündə tamamlayır. Günəşin səthinin istiliyi 5500 C-dir. Dümvəsinin istiliyi isə 15.6 milyon C-dir. Günəşdən ayrılan enerjinin 2.2 milyarddan biri yerə çadır. Qalan enerji boşluqda yox olur. Günəşin şüaları 8:44-də yerə çatır. Günəş yerə ən yaxın ulduzdur. Günəşin cazibə qüvvəsi Yerənin cazibə qüvvəsinin 28 dəfə çoxdur. Dostlar, videonu bəyəndisəniz, kanalıma abunə olub like atmağı unutmayın. Sağ olun, gəlin görüşlərədək.